Yarışmamızın ikinci Respublika Çempiyonatı devam edir ve bugün sizi saatli gençleriyle tanışlık gözləyir. Bəs maraqlarınız? Maraqlarım əsas futbolla maraqlanıram ve baxıram, hətta oynayıram. Futbol nəzəriyyəsi yoxsa? Həm baxıram, marağım var, həm də oynayıram. Bir də aforizmlərlə əsas maraqlanıram. Qəbul imtahanlarında 660 bal yığaraq Azərbaycan Respublikasının Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının Dövlət və İctimai Münasibətlər Fakültəsinə daxil olmuşam. Hal-hazırda həmin universitetin birinci kurs tələbəsiyim. 2018-ci il 626 balda İqtisad Universitetinin Maliyyə və Mühasibə Fakültəsinə daxil olmuşam. Hal-hazırda birinci kursda oxuyuram. Birinci kurs tələbəsi. 2018-ci ildə 601 balla İqtisad Universitetinə daxil olmuşam. Kamran, bəlkə hansısa maraqlı hobbiləriniz var, onun haqqında da məlumat verərsiniz, varsa? Boş vaxtlarımda dostlarımla gəzməyi, futbol oynamağı sevdim. 2017-ci ildə həmin məktəbi 625 balla bitirib, Azərbaycan Dövlət İqtisad Universitetinin Maliyyə və Mühasibat Fakültəsinin Mühasibat İqtisad və Audit İqtisadına daxil olmuşam. Hal-hazırda həmin universitetin ikinci kursunda təhsil alacağım. Başqasının alınan biliyin ancaq özünün istifadə eləmək olar. Toxumluğa yaramaz. Gücərə bilməsi üçün biliklər hər dəfə yenidən kəşf olunmalıdır. Əziz gənclər, yeni biliklər kəşf etməyə can atın. Öyrənin, öyrədin. Məqsədlərinizə nail olun. Və əlbəttə ki, Azərbaycanı tanımağı və tanıtmağı da heç vaxt unutmayın.